Salamlar. Bu səfərki trendi yol alışverişim azdır, lakin çox gözəl endirimlə narıncı 20% endirim kuponundan istifadə edib əldə etmişdim. Və keçək bu başı bəlalı orqanayzerə. Mən bunu çamadana, çantaya və yaxud da ki öz xırda kosmetik məhsullarımı, bal-baltaları səliqəli formada çamadana yığmaq üçün sipariş vermişdim. Və bu mənə hardasa 10 günə yaxın gəlib çatdı. Poçta yaxınlaşdı və 3 məhsulu götürməliydim və 2 məhsul verdilər mənə. Bu məhsul yox idi. Uzun araşdırmadan sonra aydın oldu ki, başqa müştəriyə verilib bu məhsul. Necə verilib, hansı kodla verilib, mən hələ də başa düşə bilmirəm. Amma sağ olsun həmin müştəri təzdən geri qaytardı mənim bu bağlamamı və gördüyünüz kimi açıq idi. Keçirik növbəti məhsula. Bu Trendyol Milla'nın sifarişləridir. Bilirsiniz, Trendyol Milla'nı sevirəm mən. Və yayın bitməsinə az qalmış belə bir bikini dəsti sifariş vermişdim. Dəst deyil də, ayrı-ayrı bikiniların yuxarısı, üstü və aşağısıdır. Bu bikininin alt hissəsidir. Bunun qiymətini görə bilərsiniz. Heç 3 manata gəlib çıxmayıb mənə. Gözəl indirimləridir. Hələ də ölçüləri var, baxmışam. Və növbəti sifarişim Divini brendindəndir. Bu da Trendyol Milla'nın brendidir. Bunu uzun zamandır baxırdım buna, amma ölçüləri yox idi deyə sifariş verə bilmirdim. Mənə bu çox rahat gəldi və kommentariyaları oxudum, gördüm ki, çox rahatdır idman üçün, evdə geyinmək üçün, yəni saroçkayla falan çox maraqlı görünür. İnanırsınız, o qədər gözəl kaliteli materialı var ki, yəni geyindin çıxartmaq istəmirsən. Olmazın olmazı, yəni kim idmanla məşğul olursa, evdə rahat gəzmək istəyirsə, çox maraqlı bir məhsuldur, çox rahat. Burada belə çəkirəm ki, biləsiniz ki, balaca görünsə də, amma tam uyğun olur, ölçüyə gedir. Növbəti sifarişimdə isə həmin bikininin üst qismidir. Bu, yəni dediyim kimi yenə də fərqli-fərqli dəstlərin məhsullarıdır. Bu da maraqlı idi, belə deyək də, bu da 3 manata falan gəlib çıxmışdı mənə, yəni indirimdən yararlanıb, belə bir kombin elədim dəsti, uyğun gəldi rənglərdə görürsünüz. Belə bir burada görsədirəm, pralonu da var, rahat istəyirsiniz, çıxarda bilərsiniz, saxlaya da bilərsiniz, okeydir, yəni 3 manata nə istəyirsiniz. Və bunu səbirsizliklə gözləyirdim bu məhsulu, bu da tulumdur, bu məhsulun materialı cinsdəndir. Və nə bərk cinsdir, nə yumuşaq cinsdir, elastikliyi var. Əgər sifariş etmək istəsəniz, bir ölçü öz bədəninizdən böyük götürün. Misal üçün, mən 40 geyinirəm, amma 42 sifariş verdim və bu cür duruşunu çox bəyəndim və həm biraz bol oldu. Yəni, məsləhət görürəm. Sifariş edə bilərsiniz, hal-hazırda indirimdədir. Və məhsullarım bu qədəridir. Çox sağ olun ki, izlədiniz. Like etməyi unutmayın.